Dostlar, axşamınız xeyir olsun. Salamlayıram hamınızı. Üzürlü sayın, artıq 3 həftədən də çoxdur ki, video paylaşa bilmirdim. Demək, işlərlə əlaqədar olaraq. Vəziyyət düz yaxşıdır. İşlərlə əlaqədar olaraq video çəkməyə həqiqətən vaxt yox idi. Dedim, heç olmasa bugün bir kiçik video çəkək sizinlə. Mən deyin, az indi gəlib çatmışam. Toyuqlarımız xəstələnə bilər, çolpalarımız. Dedim, bugün bir sizinlə kiçik bir video çəkək. Artıq dediyim kimi 3 həftəyə yaxındır ki, video çəkə bilmirəm. Vaxt həqiqətən yoxdur. Çox üzrlü hesab eləyin. Dostlar, bugün istəyirəm biraz inkubatorlar haqqında danışaq. Daha doğrusu, mənə də yaxın bir dostum məsləhət görmüşdü. Yəni, onun belə deyək, təcrübəsindən faydalanmağa çalışdım mən də. Artıq yəqin ki, sezonla əlaqədar olaraq hamınız inkubatorları xoda salmışsınız. Lila, can, qarol çəkirsən burada. Çəkil görək necədir cücələrimiz. Maşallah, bunlar artıq 2 həftədir ki, cücələrimiz çıxıblar. Şükür, yaxşıdırlar. İkisi öldü. Çıxanda elə zəif çıxmışdılar. Lila, Liloş. İndi qalanları maşallah salamatdılar. Demək, dostlar, bugün inkubatorlar haqqında istəyirdim sizə məlumat verim. Gördüyünüz kimi, mən 2 inkubator istifadə edirəm. Biri 18 günə kimi prosesdə istifadə olunur. Digər inkubatorumuz üçün isə çıxış üçün istifadə edirik. Yəni, 18 gün, belə deyə, hər gün 2-3 saat bilirsiniz ki, sağa və sola fırladırıq biz yumurtaları inkubator vasitəsilə. 18-ci gün artıq sabit qalmalıdır inkubatorda və 3 gün ərzində, belə deyək, cücələr çıxmalıdır. Bizim bu cücəmiz əslində bugün 18-ci gün olmalıydı, amma nəsə maşallah tez çıxıb bu cücəmiz də çıxmağa hazırlaşır. Digərlər isə 3 gün ərzində inşallah çıxacaq. Baxın, burada balaca cücə çıxmağa hazırlaşır. Artıq sındırıb yumurtanı. Biri cücəmiz də maşallah yaxşıdır. Gördüyünüz kimi, dostlar, inkubatorda yumurta azdır. Yəni ki, fikirləşsiniz ki, nəyə görə elə bu boyda inkubator qoşulubsa, niyə bu qədər az yumurta var? Elə istəyirdim bu barədə danışım. Bildiyiniz kimi, əgər məsələn, bu 100 yumurtalıq inkubatordur, bu gördüyünüz isə 200 yumurtalıq. Əvvəllər necə idi? Mən yumurta qoyurdum, məsələn, 50-60 də əlimə yumurta düşəndə qoyurdum bu inkubatora və 21 gün gözləmək məcburiyyətində idim. Əlimə yumurta keçəndə və toyuqlarımın özündə yumurta olanda ki, hansını ki, məsələn, satmırsınız, artıq yumurtanın vaxtı keçir də, belə deyək, 10 gündən artıq saxlamaq olmur, çünki çıxış həqiqətən effektini itirir. Siz istəyirsiniz, inkubatora yerləşdirəsiniz, amma inkubatorunuz artıq zanit olur, yəni məşğul olur. Çünki içərdə hal-hazırda, məsələn, 15 gün, 16 gündür işləyən yumurtaları siz digər əlavə eləyib 50 yumurtanı, ya 10 yumurta olsun, 20 yumurta olsun, əlavə eləyə bilmirsiniz. Çünki bunlar proses gedməlidir 18 gün, amma digərlərini, məsələn, 10 gün sonra artıq dayandırmalısınız. Amma 2 inkubator bizə o şansı verir ki, biz dayanmadan bu inkubatora yumurta əlavə eləyə bilərik və sözsüz ki, tarixi qeyd eləməklə, məsələn, bu inkubatordakı yumurtalar, açım sizə göstərim, bu inkubatorda 18 gün fırlanan yumurtalar var idi. Baxın,
və yuxarı göz. Görürsünüz, ayın 23-ü, 10-cu ay qoyulmuş yumurtalar var idi. Hansı ki, indi o inkubatorda çıxış üçün bugün qoymuşam. Altda isə ayın 4-ü yerləşdirdiyim yumurtalar var. Bunlar da inşallah vaxtı gələndə çıxış üçün digər inkubatora keçirdəcəm. Yəni inşallah bir 5 günə, 3 günə bura yenidən yumurtalar qoyacam və bu mənə imkan verir ki, dayanmadan cücə çıxarmayla belə deyək, məşğul ola bilək. Nəmişlik düşdü deyə özün cırır. Bəli, ona görə də bu həqiqətən 2 inkubator istifadə eləmək, əgər daimi cüzə çıxarmaqla məşğul olmaq istəyirsinizsə, bu, yəni bu iş, 2 inkubator işi həqiqətən də siz üçün əlverişli olacaq. Şəxsən mənim üçün çox əlverişli olur. Həm artıq bu inkubator heç vaxt çirklənmir, daim prosesdədir, hər dəfə təmizləməyə məcburiyyətində deyiləm. Bu inkubatorsa hər çıxışdan sonra zamanım qalır ki, 3 gün, 4 gün ərzində inkubatoru təmizləyim. Və deyim ki, məsələn, bu inkubatorda demək, istiliyi 37.8 mən qoymuşam, ən ideal temperatur indiyə qədər, yəni məsləhətlərə qulaq asmışam, Türk, Rus və bizim dəyərli toyuq işi ilə, cüzə işi ilə məşğul olan qardaşlarımıza. Onlar da məsləhət görürlər ki, 37.8 da ideal və nəmişlik olmalıdır 45-50. 55 də ola bilər, belə deyək. Amma çıxış üçün olan inkubatorda temperaturumuzu qoymuşuq 37.5, nəmişliyə görə 37.7-yə qalxıb və nəmişlik olmalıdır 60-70 arası. Ən normalı, mən məsələn həmişə yaxşı çıxış almışam, 65, nəmişlik 65 olanda. Məsələn, bu inkubatora hazır proqramı o şeyə qoymuşam. Burada isə nəmişliyi 40-50 arası qoymuşam. 46-47 olur məndə normalda və bu da həqiqətən yəni, yaxşı effekt verir, yaxşı göstəricidir. Dediyim kimi dostlar, istəyirdim sizinlə də bölüşüm 2 inkubator məsələsini. O ki, qaldı inkubatora necə yumurtalar qoyulmalıdır, yumurtalar hansı yumurtalar seçilməlidir, yumurtalar inkubatora qoyulmamışdan əvvəl təmizlənməlidirmi, yoxsa yox. Bu haqda inşallah başqa bir vaxt sizinlə ətraflı söhbət eləyərik ki, hansı yumurtalar seçilməlidir, ölçülər nə olmalıdır, yumurtalar hansı vəziyyətdə qoyulmalıdır. Məsələn, mən dəfələrlə bu səhvə eləmişəm yumurtaları, başı aşağı yox, başı yuxarı qoymuşam, belə deyək. Və çıxışım çox az olub. İndi bu xırdalıqları inşallah növbəti videolarımızda sizinlə bölüşəcəm. Və cücə ölümlərinin, belə deyək, azaldmaq üçün nələr eləməliyik? Bu cücə çıxışdan sonra, çıxdıqdan sonra neçə gün hansı temperaturda saxlamalıyıq? Neçə gün hansı dərmanları verməliyik? O haqda inşallah növbəti video bir dənə də hazırlayacam. Oldu dostlar. Görüşər inşallah. Özünüzdən müğayət olun. Lila. Sağ ol de. Lila. Oldu dostlar. Özünüzdən müğayət olun. İnşallah növbəti videolarda görüşənədək.